Ümumiyyətlə, bir insan, əgər bir tanınmış insan ifadə edir ki, məsəl üçün, biz anlaşa bilmədik. Çünki nişan etabı tanım etabıdır, bildiyiniz kimi. Biz evli olmamışıq. Və biz artıq nişanlı deyilik. Bu ifadə olunub ki, bir-birimizi anlaya bilmədik. O xanımın heç deyə də bilmərəm. Çünki namusuna bağlı problem olmayıb ki, nəsə ifadə edeyim. Qeyrətlə bağlı bir problem. Çünki ailə tərbiyəçisi görmüş bir insan. Amma vərdişlər dəyişə bilir. Amma xarakter dəyişmir, bilirsinizmi? Mən ola bilər ki, nəsə vərdişim olar. Məsəl üçün, su içməyi çox sevirəm, tutaq. Onu gələcəkdə mən düzəldə bilərəm, dəyişə bilərəm. Görərəm ki, get-gedə artıq bu mənə ziyandır, onu azaltmış ola bilərəm. Amma xarakterim heç vaxt dəyişməyəcək. Və bunu da deyirəm ki, mən bir xanım həyatı boyunca pisləməmişəm, pisləmərəm də. Çünki, bax, xüsusən də keçmiş nişanım olan insanı pisləmərəm. Niyə? Çünki səhərsi gün hər şey su kimi olar. Biz yenidən barışarıq. Üzr istəyirəm, fikrimi tamamlayayım. Biz barışa bilərik. Mənə bir kişi oğlu deməsin ki, sən necə qeyrətli insansan ki, bunu qəbul etdin. Mən həyatı bu ona görə pisləmə. Və yaxud da ayrılmış olsaq belə, o başqasına evlənəcək, onda da başqasının qeyrəti olacaq. Telixam, gəl zəhmət.